Yapışır bir defa. Badımcan pişir. Ya da badımcan ne yapışır? Yay. Yay sezon yeməkləridir. Hər şeyi vabşan mövsümdə yemək lazımdır. İnşallah. İçində südü görürsünüz, bəli, yalnız ondan yığılanları südü sayılır. Azər mövsüm. Qram qram. Tül rəngdə şanların, qırmızı qara rəngdə şanların. Daha çox xeyri var, nəinki qaldı bu cür ax şanların. Çünki bu araya təzə verirlər şanlı. İndi bunun üstü tam suvaq çəkəndən sonra. Biz oraya bunu tam yetişmiş pətək kimi insanlara təqdim edirik. Azad. Səsmə var yandı günü. Ben de mont oldum. Gel. Gel. Ben lobya doğru gidiyorum. Lobya hoşmuş ama. Ben de doğru gidiyorum. Ben de doğru gidiyorum. Sen küçük kızım. Uşaklar koyuyoruz. Biz yana cicelerim de doğru. Şimdi mama şirin çörek pişireceği ona kömeği var. Mama ne yarışar? Ne şirin çörek? Bilmiyorum. Git mamadan soruç. Mamanla yarışarsınız. Böyle hansınız tez pişirirsiniz. Hadi. Her kimi? İzləyicilərimiz deyirlər ki, kanalda bir çoxları yoxdur. Güneyin atası xəstədə deyə başına qalışır. Mən də işdə oluram deyə belə yəni çəkişlərdə ola bilmirəm. Ona görə də müvəqqəti olaraq üzülür sayarsınız.
Thank you.
kala değil mi? İşte buranın da erir. Tamam balık otu. Ben de kaçırayım. Zehra, bu yana gelme. Samavar tökülür, yanarız. Gelme ama, git uyuz. Bunun adı çayırdı. Bu elə möhkəm bitkidir ki, nənələrimiz deyərdi ki, bu 7 il bunun kökü quraqlıqda qalıb. 1 il yağış yağan kimi yenə bitir. Həm də bu xeyirli, çox bunun tərkibində dərman var deyirlər. Mən bir həkimdən eşitdim, deyir bunu kökünü spirtə qoyub. Qaranlıq yerdə bir neçə gün saxlayıb, sonra köbələk xəstəliyinin dərmanıdır. Həm də bu bitən torpaqda deyirlər ki, yəni faydalı bitki əmələ gəlir. Yeyilmir, amma yaxşı dərman hazırlanır. Ağ tərəfinin içində bir ucundan bax belə. Bəsir. Bax. Əlmə bax. Çəksən. Əlmə bax. Bax, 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 bax. Gördün, gül oxşuyur onda. Gördün mü? Gördüm. Biraz tez ol, sütü olmamış. Beləsini. Bak, bu altından tutan da bak. Bas. Bas. Tadı. İndi çın kremiyorsan. Thank you.
Sen yaşırsan mı ama? Evet. Oradan olmaz ha. Hmm. Bak, böyle aşağısını. Böyle aşağısını. Evet. Bak. Bir olsa. Şimdi. Bravo. Hmm. Biri olmaz axı səni gəsir. Bunu verdim onu. Bu. Bu. Şey. Şahdır da, şahdır. Ölkən əhli şahdır. Ölkənsin də oldu. Hı. Baxdır. Yox. Gördün mü? İndi qəşək hansı qəşək durur? Qəşək durur mu? Yox. Deməli, ölkənmək lazım. Ha? Belirlemek lazımdı. Güzel gün okuşasın. Ver artık. Bu kalma. Ne güzel bak kalma. Kremi yazdı. İşte bak kalma. Ama bu kala gümünü mü? Kala gümünü, düğün yaprakları. Üstüne töktün, zehir olmaz axı belə? Zehirdir ki, nə uşaq yanına vura bilməsə, gəl heyvan nə yaprağını gəlsə də böyük. Əşəkdir. Ağzı enli olmalıdır. Ağzını dar uzun söyləmək olmaz. Deyəmirəm axı. Sən ki, bacarıqsan, deyəm. Gəl, belə böyük anadır. Yani. Belə tut, belə yapışdır. Burasını yapışdır, düzəlir. O durma. Mən eləyəmirəm axı. Belə yarışırdır biz. Sən təmbər qaldın. Tembel oldu. Yarışma da o da oldu. İstem. Şaka şaka. Nak nak nak. Tersi
Bir oldu sen. Gördün mü? Gördüm, peşin gördüm. Bakın. Ama işte kendini mi alıyor? O şu. Ha veriyorum işte şu. Doldurmak mı? Bunları ben doldururum, bu aşağıya sen doldurursan olur mu? Evet. Elime bak şöyle vereyim. Bir tersin olmaz ha, köne tersi koymuşum, sen direk koy. Aferin benim kızım. Zehra gülün o da ortasına dur. Kızıl gülü. Yaş. Yaştayım. Kutarsın sen. Bak hadi. Sen kutar. Ben göreceğim.
Neçə dənə qalıb? 3 dənə. Nə bilirəm? İndi geri ortasına qoyaq. Qoy mı? Qoy. Zəhrə gördüm. O, kremi batdı. Zəhra, gəl. Gəl, görəm ki, bölmə ki. Həm, biz qırmızı ilə içməliyik. Qırmızı kambo? Nətər kambo? Nətər qısar? Buna pəstə, çoğu duruyor. Bir dənə Görəm, bunu basırmışam, görəm ki, çəkək mi? Söktün mü? Yok. Bunu dökülmüş mü? Yok. Tamam. Ama ses geldi mi? Hı hı. Bir çift dur. Nasıl özenelim etsin? Gel Emre otur. Geç otur. Hadi. Gel buradan. Can istiyorsan? Yok. Ne saat? Koştursan badmıcan.